Bəli, Azərbaycan himni səsləndi və final çoxdandır gözlədiyimiz finala gəlib çıxdı və komandalar görüşsün. Kingwood Bakı komandası Xili Əmircana qarşıdır bu günləri. Möhtəşəm final olacaq. Nə vaxtdandır bu Həmrəli Kuboku 2022-nin finalını gözləyirik və nəhayət ki bu gün gəldi çatdı. Möhtəşəm maraqlı oyun bizi gözləyir inşallah. Siz də baxın və izləyin, like verin, abunə olun, paylaşın bu möhtəşəm oyunu bu möhtəşəm gündə. Biz də yavaş-yavaş keçəyiz, mövqeyimizi tutaq. Hazırlıq görək və bu oyun da inşallah başlayacaq. Salam, hörmətli izləyicilər. Kanalımızın abunəçiləri, bir daha salam. Finaldayıq, Həmrəli Kuboku 2022-nin finalıdır. Nəhayət ki, çoxdan da gözlədiyimiz bu final gəlib çıxdı. Kingwood Bakı komandası, göy formalı komanda və onların rəqibi Əmircanın Xilya komandası. İki komanda da ancaq qələbiyə iddialıdır bugün. Bugün heç kim ikinci olub elə getmək fikrində deyil. Biz də yavaş-yavaş çıxaq, öz mövqeyimizi tutaq. Tak, yavaş-yavaş çıxaq, öz mövqeyimizi tutaq. Yəni, tələsmə, öz mövqeyimizi tutun. Biraz bura apasıdır. Özə əsiyor, öz əsiyor. Siyo, mən hazır, komandalar da hazır. Siyo, fit verildi və oyunda başladı. Tək, komandaların heyətini sizə tanışdırım, görə kimlər var bu günləri start heyətlərdə. Kingwood komandasından başlayaq. Ay. Kingwood komandası, yapıda Emildi. Müdafiədə komandanın rəhbəri Turab, sağda oynayacaq, solda Afin, mərkəzdə Mustafazadə Cəmil, qabaqda Anzor Nuradi Dosayev və Beybudov Fərid. Startiyyət Türkan bağışlayın Kingwood komandasında belədir. Bax görək, Xili Əmircan komandasında startiyyət qapıda Elmardır, müdafiədə sağda Bağrov Elmar, solda Üstal İsayev. Mərkəzdə yəqin ki, Təmraz Əmircanov oynayacaq. Qabaqda Kərimov, Rəvan. İşləməli oyuncu, təhlükəli bir epizod. Yaş tutarlar. Və Qorçiyeva, Coşqun. Start heyət belədir Xilə komandasında. Görə indi bu günləri hansı takım daha uğurlu, daha qələbiyyə, daha hazırlıqlı gəlib. Afin topladı, uzun bir ötürmə, Fərd yaxşı oyadı, Anzor patisi belədi, Anzor zərbəsi yox, alınmadı. Rikaşet elədi top və fol var idi. Fol var idi, Yüngülvarinski toxunuş və oyuncuyuz yerdə. Oyuncuyuz yerdədir. Misal İsayev idi yıxılan, ona qarşı Çubutinski hərəkət edən Muradi Dosayev. Komandalar bura necə gəlib çıxıb, yəqin ki, avtobusla, marşut ilə ya da ki, taksi ilə gəlib çıxıblar, çox güman ki. Deməli, Xilə komandası A qrupunun birincisidir. Xilə komandası A qrupunun birincisi, Coşkun gedir, Coşkun qaça bir ötürmə elədi. Sağcınahda Bağrov Elimar, yaxşı görmüşdü Coşkun, amma topa getmədi. Axıra kimi getmədi. Ta ki, dediyim kimi, Xilə komandası A qrupunun birincisi oldu. Və yolunda, finala qədər olan yolda komanda 4-də 1 finalda Ultrastanı məqlub elədi 2 oyun nəticəsində. Yarın finalda isə Türkan komandası və bugünlərdə komanda finaldadır. Kingwood komandası isə bildiyiniz kimi B qrupunda 5-ci yer tutmuşdu bu komanda. Və bu günləri finaldadır. Qarşısına 8-ə 1-də Metalet komandası məqlub eləmişdi. 8-ə 1-də 4-də 1-də Matador komandasının öz qrupunun birincisi məqlub elədilər. Və yarın finalda A qrupunun ikincisi Zəfər 310 Salyan təmsilçisinin 2 oyun nəticəsində məqlub edərək Kingwood komandası bu günləri finaldadır. Bağrov Elmar zərbəsi bloklandı. Elmar zərbə yox. Emil bravo. Emil əyalı oynadı. Bravo Emil. Çox maraqlı oyundur, iki komanda da
maksimum güclü heyetler getiriblər ve göre indi kontrolak olabilir. Nuradiye sol can verdi mi? Yox, keşmədi bu pas Nuradiye. Top trelli Kerimov. Afin, Afin ve out olacak. Karit. Kapıya bir başa zərbə ama blokladı zəşidiklər. Majidlər yaş oynadı. Pavro Belmar. Karit Ferit gidecek. Ferit hop hop keşiyere gelir. Yok alınmalı. Karit. Ve kapısı kapısı son anda Elmar. Yaxşı oynadı. Topuyla çıkma meydansına tərk eləmiyib. Ve Xrakim oynamak lazımdı. Kim diye top çıkmamıştı, o Xrakim oynamak lazımdı. İkide kadar. Çok dramatik oyundu. Öyle bu oyun sonluğu da bence çok dramatik olacak. Olabilsin 5'e oyun getdi hele. Oyun getdi belki de hele. Ekstralara ekstralardı. Biz için 5-5 time'dı. Veyahut da bir başa 10 dakika. Komanda razılaşsa bir başa 10 dakika oynayacaklar. Salisayev topladı. Temraz. Emirzanov Temraz. Bugünləri Xila komandası tam boy-boy heyət gətirib. Tam boy-boy. Xoşi. Salisayev. Axır. Elə Gizsayev axtarır. Görüm kim var burada. Temraz. Kişi pas keçmədi. Elə ki. Xila komandası elə ki dediyim. Oyunda təşəbbüs elə əldə saxlayır. Oy, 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 az qalayım İlsefə yol verəcəkdir, yaxşı qarlar. Ümumiyyətcə, Kingwood'dan Xila komandalar arasında bu final döyüşləri tez-tez baş verir. Eşitliyimə görə tək bizim turnirlərdə yox, elə tez-tez başqa turnirlərdə komandalar tez-tez finallarda qarşılaşır. Və ona görə də bu iki komandanın finalları prinsipial xarakter daşıyır. Ve görəyində bu günləri hansı tərəfi bu mücadilədən iki tərəfli qarşı durmadan qalib çıxacaq. Yenə Nuradi Dosayev, Nuradi Dosayev. Yenə diqqət mərkəzində də yenə full olayan tərəf Kingwood komandasıdır. Rəvan Kərimov. Şestiyenko oynadılar. Ay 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 ay. Yaxşı düşünülmüşdü biraz. Yerdən versiydi. Bəlkə də neysində olardı. Turab. Şu Fərid. Fərid axtarır kəmanı yolaşdan. Depresiyenki var. Emir yerində. Uzun bir ateş. Yox. Qulavoy başlayacaklar. Arxaya bir ötürmə. Turab. Bilmədi. Temraz arxıya. Kerimov. Mərkəzdə oynadı. Bağrov. İçəri bir ötürmə. Gecəbi. Bazi. Ve gol. Ve pajalısta gol. Kim vurdu golu? Temraz Emircanov. Desen golu vuran. Temraz Emircanov. Hansından baxmaq istəyirsən? Ondan bundan. Hansını daha yaxşı görsənər? Ha. Vaxta stop vara baxılır. Vaxta davam. Hakimin qərarı nədir? Vaxta davam və əllə oyunu. Hakim işarə eləyir. İkinci var kamerasından görsəndi. İkinci var kamerası öz sözünü dedi bu oyunda. Hə, buyur, buyur. Davam. Vaxta davam. Vaxta davam. Yox, əllə oyun sayılmır, yox. El sayılmır, el yok, el sayılmır. El sayılmır. Tak, coşkun. Böyle iki gol gördük oyunda. Ama öyle bir şey. El oyun olduğuna göre vardı. Görsen de her şey. Hakim golü yükseledi. Vardı görsen de her şey. Şöp zörbe yok.
Ustal Əsayev idi, zərbəyəndə rəngəşi, oyuncu izdi. Yaxşı da qovran izdi, həm də möhtəşəm zaşidik, maşidikdir. Uzun bir atış, barba getdi və... Və sistematik fol, Nuradi Dosayev sarıqa. Sistematik fola görə 3-cü dəfə də fol eləyir və ona görə daha kim sarı kart verdi. Ondan sonra Coşiyev, mərkəzə oynayır, Bağırov. Bağırov özü keşir, hərəkətə Bağırov. Bağırov sağcına irəliyir, içəri ötürmə. Vay kimdir qapıdan. 0-0 deyəsə. Coşiyev. Kərimov, Kərimov öz gedir, Kərimov, hop hop, keşir, yerə gedir, Kərimov. Dəmrad Əmircanov, o xoroş, Dəmradı zərbəzli qapçıyız yerə dəymir, bravo. Bravo, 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 Simo, möhtəşəm aydı qapçıyız. Və Təmrazın zərbəsi də qeyd etmək lazımdır. Oy, oy, oy. Möhtəşəm bir zərbə. Gün zərbəsindən qəşəb bir ötürüm arxaya. Və Coşkun möhtəşəm bir qol vurur. Bravo, Coşkun. Hesab açıldı xilə komandası. Hesabı nə ayət ki açır. Birinci papıtqadan. Qol sayılmadı. İkincidən isə bu səfər qolu saydılar. Bravo. 1-0. 1-0. Radi, sol oynadı, Cəmil yerlə zərbəsi keçmədi. Kərim Orevan, səhvr ötürmə və fol var idi. Nuradi Dosayev içəri ötürmə, nasıl keçmədi? Kərimov, Kərimov topu trillə bilir, hələ ki mübarizə geto boğrunda. Sayev, Müsal Sayev, yox. Out, out güylərindir. Təmraz Əmirzanov. Nuradi. Və daha bir kün zərbəsi olacaq. Boşdur, zərbə, işim, zərbə edin, yox. Həm Avrov elin var, yaxşı oyandı, out. Out kim odundu? Oy, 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 az qala hesab bərə-bərəşəcəkdi. Beybulov fəridi, zərbə edindirən çox keşkə, zərbə idi, amma dəqiq olmalı. Coşi. Dediyim kimi, bu komandalar finala qədər turnirdə heç qarşılaşmamışdılar, ona görə də elə bunların... Bu turnirdə ilk və sonuncu qarşıdurması da elə finalda da elə bunlar qarşılaşdılar. Çoxlar elə qabaqsan deyirdi ki, kim bundan xilə finalda olacaq və belə də oldu. Xeylmar. Xeylmar deyir, gözləyim biraz. Baxım, özümə gəlim, görüm nə var, nə yox oralarda. Sayev. 17 növrə məcə, hələ ki, gəzdirirlər və rəqibi qabağa çıxmağa məcbur edirlər. Və budur, və köhnə taksikalardan biri deyək, əşəb, Ərbaz, Gərimov, içəri, ay, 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 Bağırov Elmar. Həla bir kəmin asıydı, amma Bağırov Elmar topa çatmadı orada, uzun bir ötürmə, Nuradi topa çatacaq mı, yox. Və altı ağlarındı. Ləvan Kərimov, barba gedir, hələ ki, topu qorunda. Az keçmədi. Əmraz, Əmirzanov, Əmraz, solcunaha, Musa Asayev, Əkiklə qəmas top saxlayır, Qəşər, Regulurov gəlir, hələ ki Qəşər, Regulurov gəlir, rəqibin qabağa gəlməsini gözləyirlər, çəkirlər rəqibi, zonlar açırlar və Kingwood məcburdur, oy, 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 Anzor, tələsdi, tələsdi Anzor, Xətayi Ramazanlı topu gözləyirdi. Xətəkar, xətiş. Qolu vura bilərdi orada get pas alsaydı, amma Anzor bir səfər dedi ki, yox, oyunun qəhrəmanı özüm olmaq istəyirəm.
Öçtü. Öyüm söyle. Temraz. Köşüye bir kastaniye. İyi. Yox, yox, alınmadı. Son anda Cemil Mustafazade. Bugün de iki umut komandası elə bir ki, bəzi oyuncularsız gəlib, bəzi Ejdaha isə oyuncular yoxdur. Fuad yoxdur. Funçki görmürəm. Oy, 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 oy. Gola bax, gola. Əla bir kombinasiyonu və mükəmmər bir golü. Top kapını yer qaladı Setkasın içərdə və bacılısı 2-0. 2-0 xilə Əmircan komandası 2 top öndədir. Üstünü 2 topla ifadə olunur Əmircan təmsilçisi. Və bu əlbəttə ki, finalda şempion olmaq üçün böyük bir adımdan zor zərbəsi Elmar. Bravo, bravo, Elmar el oynadı. Qəşəh bir reaksiyonu göstərdi Elmar. Və Suracı meydançıya bıraxdılar. Xiləkə masa yerində Təmraz. Bugünlər mən deyərdim ki, fanatlar lebi azdır, Baleşik azdır. Keçən il yadımda da keçən sezon Xəməli Kubokunda Zabrat ST finalı Galaxy komandası alırsa Galaxy finalda olarkən onda Galaxy finalda olarkən onda daha çox fanat gəlmişdi, stadion dağılırdı, partlayırdı. Hətta nəzərə alsaq ki, oyun saat 11-də başladı. Buna baxmayaraq fanatlar yenə qaldılar, baxdılar düz saat 1-in yarısına qədər oyun getdi və komandalar axıra kimi də oyunda qaldılar. Oy, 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 çox təhlükə ola bilərdi. Uzun bir atış. Kərimov Rəvan, Rəvan zərbəsi çox təhlükəlidir. Rəvan daha bir qol vura bilərdi, ikinci qoluna yaxın idi, amma burada biraz bəxt də gətirmədi Emil. Uzun bir atış. Muradi topu saxladı və sonda Cəmilin zərbəsi xarab. Bravo Cəmil, bravo. Babat bir zərbə idi, amma Elmar yerindədir. Elmar yatmayıb, Elmar yerindədir. Elmar tam bayboy gəlib bugünləri, tam bronz jilet, kaska hamısı yerindədir. Ooo, boşluq gözləydi və qolun müəllifi kim oldu? Afin. 2-1 olur hesab, Afinin qolu ilə 2-1, bir top fərqə düşür. Xilə komandasının üstünlüyü və görə yetişən boyun daha da maraqlı oluyor, yetişən. Yetişən burada hesablar daha da maraqlaşır, daha da maraqlaşıyor. Vüsal İsayev. Təxminən 20 dəqiqə yaqın ki, artısa yerdə qalıb. Birinci hissədə yaqın ki, belə başa düşürəm. Tam sağdır deyə bu vaxtı görə bilmirəm. Təmraz. Solcun aha. Kəmor Evan. Qəşəbir oturma. Vüsal İsayev. Ay, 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 ay. Həla, həla bir epizod idi. 100-100 qol epizodu və amma burada qapısı deyəsən, yaxşı, çox yaxşı oynadı, həqiqətən. Özün fəda elədi, mən deyərdim. Oy, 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 səhvə, bax, səhvə. Barba gedir, Fərid. İdusaya vuracaq. Manzor birbaşa qapıya vura bilər mi? İçəri oynadı. Və kimdir? Cəmil Mustafazadə idi. Zərbəni indirin. Alınmadı zərbəsi Suraç. Elmar. Pressing var. Babatda pressing var Suraç. İçəri oynadı. Qarba gedəcək elə ki, Vüsal Sayıq. Ooo, ben bunu deyirdim, bax. Bax, dedim də, mən dedim, xəbərdarlıq elədim. Elmar. Pressing var, pressing var, gördünüz kimi?
Oy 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 ve budur. Öz reysin öz sözün dediği ve Xətayı bağır. Bağışlayın Xətayı Ramazanlı. Bravo Bravissimo. El oynadı. Bravo. 2-0'dan 2-2'ye qaytardılar. Ve hesabı beraberleşti finalda. Çok maraqlı oyunun müşahidi biz bugünləri. Heç kim bugünləri ikinci oyuna getmək fikrində deyil. Ancaq və ancaq qələbə. Ancaq və ancaq qələbə. Hamı ancaq və ancaq qələbə düşünür. Barov, Elmar. Zərbə indirməyə macal axtarır və out. Kəmov Rəvan özü başlayacaq. Gördük, kim var burada qalıb bası. Yox, alınmadı, alınmadı. Top ayağa yaxşı oturmalı Təmrazın. Təmraz eşitdiyimə görə A Ligasında Atəşkəs Suraxanı komandasında şərəfin qoruyacaq. Belə bir söz-söhbət gəzir. Transfer olunu belə bora deyirlər. Time-out-da nədir qayda? Ha? Time-out-da. Oyuna hər komanda bir dəfə. Hər komanda, hə? Yox, oyunda bir dəfə. Hər komanda, hə. Rafi, oyunda bir dəfə. Ləvan Kərimov, Farxiya, Elmar, Sağcan Ağa, Musalsayev. Çox gərgin oyun gedir, bari-bari hər bir qarışdadır, hər bir metrajdadır. Pressing yüksək səviyyədə. Yəni, iki tərəfdə yüksək səviyyədə pressing tətbiq edir və zonlar tam şəkildə bağlanıb. Zonlar tam şəkildə bağlanıb. Xətayı, xətayı, yox. Elmar. Əmraz üçün Zaşdı, qayıdır çıxıb, gedir Zaşdı, kim gedir çıxıb, Salasayev, öz irəliyəcək zərbəsi, oy, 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 qola, bax, qola, bu nə zərbə idi biri, pat blanka getdi, girdi qol, bravo, bravissimo, Vüsal İsayev, 3-2 hesabı, Xiləmircan qəmalısı önə çıxır, yenə də önə çıxır, bilmirəm nə məsələ idi, Emil deyir, mən top zərbə alın, görə bilmədim, qabamı kəsmişdilər və ona görə də bu qol, top girdi çünki düz üstünə gəlirdi qapısının. Fərid. Oy, oy, oy. Yala, bura qol. Cavabı özün çox gözlətmədi və Cəmil Mustafazadə 3-3 oldu hesab. Bravo. Dərisov dəliqallı Cəmil Mustafazadə. Bravo, bravissimo. Hesab 3-3 oldu. Çox maraqlı oyunun şahidi. 6 gol görmüş oyunda. 6 gol. Nə az, nə çox. 6 gol. Yenə də səhvlərə yol verirlər və Behbudov Fərid. Oy, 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 oy. Babat, babat. Atakalar görürük, həqiqətən də Atakişiyev Amil meydançıya daxil oldu. Xiləq əmandası niyyətində Salasayev. Bas keçmədi. Amil. Sağ oynadı Coşi. Arxı Elmar. Uzun bir ötürmə, yox, top keçməyəcək. Anzor, dova çatdı. Neyse de yox, daha kişimdir, oynayın, oynayın, oynayın. Devam, Kerimov. Ve yine de pressing. Yine de pressing. Amil. Elmar. Hələ ki, top gəzdirilə filək əmanlası. Top kontrolunda demək olar ki, bərabərlikdir, 50-50-yədir. Şəbiyyərə pasiva! Əla bir kombinasiya, yenə də bir Kasaniya. Və Vüsal Sayev ikinci qolunu vurdu bu oyunda. 4-3 oldu hesab, yenə də filək əmanlasın. Vüsal Sayev önə çıxardır, bravo Vüsal. Möhtəşəm Zaşkindikdir və möhtəşəm qol vuranist. Öyüdeceğim bir gol vuran iyisi. 4-3 oldu hesap. 4-3. Hatayı.
skollar, hem skollar, hem can vermiyor oynadın. İyi, Amir. Karoş. Sosayev. Amil. Şişe özüm herkes oynadı. Temraz. Üç nefer birden gelir. Üç nefer birden sıkır. Oyunca top olan kimi? Amil. Topu yakışı saklayabilmedi. Cemil Mustafa Zade. Şişe sağcı nahnan bariba gelir ve... Birinci sene bitmeleri ki bir şey kalmayayım falan. Kas keşmedi, bir kastan yuf keşmişler. Barba kiyedir, barba ile kiyedir. Hoppa, Afin uzun götürme. Yok. Coşkun'a iki nefer birden, iki nefer birden prestiyip. Ah, su elim ağrı yerinden. Ya buradayım, ara dönüm, buradayım. Hamzor, solcuna. Ya, geçmedi. Sol sahip sürat yığır ve out ağlarını. Ve birinci hisse bitti, birinci hisse bitti. Ne yakınlaşım görün burada vaziyet ne yerde de bunlarda. Şöyle bir komandalarda vaziyet ne yerde hamı. Hamı nefesi gidip kayıtmır, nefes gidip kayıtmır, nefes gidip kayıtmır. Turab ne fikirleşse bu oyun ahırı ne olacak? Allah. Yaxşı olacak. Tek yeri olsun, tek yeri olsun. İstirahat ediyorlar, istirahat ediyorlar. Ve yaxşı da hamı dinceliyor, dinceliyor, hamı dincelsin. Büyün sönü, büyün sönü fikirle. Fikirle komandası da burada. Şöyle gelsin de. Yes. Ne fikirleşsiniz Muhtar Melim? Yaşı olsa vaziyet. Teş olsun, teş olsun. Çempiyon olmak istiyor yakın için. Teş olun, teş olun. Oyunun kahramanları, oyunun kahramanı, onun kahramanı. Topa bakmıyor, sen de bakalım. Siz de like verin, abone olun, paylaşın. İkinci sede görüşene dek. Hörmətli izləyicilər, kanalımızın bu nəyi, nəçiləri, bu nəçiləri ikincisi. Şey uşaqlar, oradan mən bir qurtub su verim də nə olar? Ha, bir ən zəhmət olmasa. Fit verildi və budur. İkincisi başladı. Çox sağ ol. Çok sağ ol, çok sağ ol. Biraz su içtiği vakti, su içebildik. İmkan vermiyor, hem imkan vermiyor. Sürat o kadar yüksekti ki. Sürat o kadar yüksekti ki çattırıp su da içebilmeli. Elmar, hesabı 4 düştü. Hira kemanası, Hira nedir? Hira Mircan kemanası. Oyunda ile iki üstün durumda da bir top üstündü. Musal Sayev'in ikiden vurduğu golla komanda ile iki galip durumda da ve göre indi bu hesap akra kimi de kalacak yoksa yok. Her şey gözlemiyorlar bu oyundan iki komanda da biri değil birbirlerine ravni komandalar beraber seviyede komandalar ve bugünler dediğim kimi biraz Kişinvud komandası biraz ikilerle gelip hatta Kaladze yoktu, Kaha Kaladze yoktu, Mirzeyev Elvin. Sonra dedim ki Fundik yoktu, Fuat. Ve bu Joski, Joski ve... Joski!
Sakin. Stop. Turab. Biraz yaklaş. Biraz sakin. Yok, alıp. Yaxşı. Yo, neye bakmazsınız? Bana bakmazsınız. Bilmiyorum, bana bakın. Straf değil demiyorum. Sarı ne verir yok? Ne sarı yok da o? Hiç sefer. Birinci, ikinci, üçüncü sarı bir şey. Ne sarı? Her şey fikirleşen sen. Gel kıraya bak. Halil, siz bana bakın. Ben hiç fark yoktur. Bana bakmazsın neyse bakın. Ha? Ben dedim ya siz bakın gösterin de. Göster, sıhhat göster özüne. Şova gel Meleli'ye. Ne vara bakılsın özüne göster dereceni. Şov. Dereceni göstersin. Ha şov problem. Vakta stop vara bakılır. Vakta stop vara bakılır. Nəhayət ki, finalımız yekunlaşdı və Xilə komandası çempion oldu bu günləri və alqışlar, yürüklər alqışlar 100 minli stadion bağlı və mən bu çempionatın təltifə mərasimin açıq elan edirəm istəyirəm ilk növbədə bizim turnirdə təşkilatında da böyük dəstək olan insanları təltif edəyəm və sonradan keçim çempion komandamıza. İlk növbədə təşəkkürlər vermək istəyirəm. Həm ay qrupu 2022 futbol çempionatında inspektor kimi göstərdiyi fəaliyyətinə görə Azadə Şahin Növrəvə təltif olunmuşsunuz. Sağ olsun. Çox böyük ləzzətli olduğu ki, turnir boyu bu ülkə sürə. Turnir boyu bu ləzzətlər o dəqiqətlərdə nazımızla oynadırsınız. Nazımızla tamamla nazımla. Və onu köməkçisi Əmrəli Kubuğu 2022 futbol çempionatına göstərdiyi texniki dəstəyə görə Müslüm Əmrəl Alimov gülüqlanışlar qəbiş edəyim Əmrəl çox sağ olun, razı olsun cəlansan uğurlarsın Əmrəl və keçər əlbəttə ki çempionlarımıza mən bir adları çəkəcəm siz yaxlaşarsınız. Kimlərdən diplomlar vermənə cəmin edəcəm. Hamısı vermənə. Burada medallar sizə sarsırsınız. Çünki mikrofon çox yaxın olmaz. Başlayaq. Bu turnirin düzdə az oynayasa da, amma çox böyük zəhməti oldu. Komanda finala gün gətirməyə görə və çempionluğunda. Əmircan Vahtəm Razəlixan. Təbrik edirəm. İnşallah uğurlu olsun. Çempionluğun namı gəlsin. Bir alqışlar. Əmrah, bir əsəni metodası yaxınlaşmaq. Əbdən sağlamını hükümət təqdim edeyim, rahat edin. Turnirin ən güclü müdafiəçisi adı Alabiyar oyuncu. Əlbəttə ki, möhtəşəm bir oyuncudur. Və finalın qəhrəmanı adı Alabiyar.
Bunların da son inşallah. Evet, Avrupa şampiyonumuzu bizim galibi. Gülgün işte Avrupa şampiyonumuza. Bir daha demişler. Nöbeti oyuncumuz. Genç oyuncumuzdu ve Hile komandasının bu sezon yeni bir tapıntısı. Şahbaz Osman Stalya Gülgün işte. Kardeşler. Ayrıca çok oğul, uğurlar, uğurlar Suraç, uğurların bol olsun. Tebrikler bir daha, çok muhteşem oynadı hakikaten bu sezon Suraç. Filenin yeni tapıntısı. Kurnier'in tanalar oyuncusu. Hakikaten Filen kamanlasında belki de en kalıcı kurnier bu oyuncu. Haşim Muhtar'la Kazım Ağla. Uğurlar, tebrik ederiz. Uğurlar kutlu olsun. Çok teşekkür sezon kesti Tarlan. Hatta kollar da vurdu bu sezon. Bravo Tarlan. Bir daha bir şey yap Tarlan'a. Ver teşekkür ederim sana. Sen bir ruhu sevdin. Krak Amandası'nın çok tecrübeli bir oyuncusu. Ben diyerdim ki, ne zemini mi? İgrok. Binnet Muhtamir'in tebrik ederim, tebrik ederim Pamir Van. Pamir, Pamir ne geldi? Pamir ne geldi? Pamir Van. Oğlum bir daha gözle işte, gözle işte bir daha. Kıla komandasının muhteşem üzvü de hakikaten de ve finalda da çok yakışı dert özünü gösterdi. Ehil lakabli, Bağır Oğlu'yla şampiyon komandanın agaz olunmaz bir oyuncusu Bağır Oğlu Elmar. Bravo. Bugün en yakışı oyuncuların biri. Kıra komandasının Dehşet Delisi oyuncusu. Dehşet Delisi oyuncusu. Zaşitiki Maşitiki. Doğru Ciyar Coşkun Bağır Ciyar Coşkun. Uğurların babası. İnşallah şampiyonluk, şampiyonluğun devamı gelsin. Bir daha gürültü alkışlar Coşkun. Flak Amamasının daha bir muhteşem üzvü. Hakikaten de bu oyuncunun evez olmaz, evez olunmaz desem yanılmaram. Kerim Ağrı'nın Rıza Bağrı'nın muhteşem, muhteşem. Hadi koçum gezi. Tabii ki Erevan. Tabii ki Erevan. Ulan bu olsun. Şampiyonluk Allah'a yoğunsu. Bir daha. Bir daha. Güzel işler. Kerim Erevan. Fazeli Feras Düzdü. Yok idi ama adı var burada. Arkayandı. Gelmemişti hiçbir oyunu. Neyi bir yok. En sonucu. En sonucu şampiyon oldu. Ve komandanın zanciyeri. Tamamen bile danışan üreği böyle üreği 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 üreği. Kıra komandasının üreği. Heyderli Heyder Zavallı. Tebrikler, tebrikler Heyder. Tebrikler uğurların bol olsun. Layıksız, layıksız şampiyonluğa layıksız. Bir daha gökler işte Heyderli Heyder. Bu da yoktu. Mehmetov Şakir. Yok. Tertip olunur bu sezon yeni transfer edildi. Flakamandası yeni transfer edildi. Hızlı bilir Ataşı yani. Kardeşler, uğurların burası. Bak işte, bak işte. Allah'ım siz. Bu turnirin ben diyordum ki en güçlü kalitesi alnında alabilirdi. Sadece indi iki oyunu istiyor oynadı. Ama yine de muhteşem baktı. Baksın Elmar Musul. Kalmışlar. Kalmışlar Elmar. Uğurların boyu.
Diyar gibi kovmuşlar. Yasimov Elman. Klagamandasının muhteşem müdafiyecisi. Muhteşem bir az. Light var. Light var. Oyuncu. Uğurların babasının inşallah şampiyonu daha mı gelsin ve gürültülü alkışlar Elnur'a. Bu da akla sakla. Bu da akla sakla. Düzdür. Özü buradadır. Gelsen yoktu özü burada. Ama adı var bahsettik ki Esad Onurali sahibi oynamasa da şampiyonlara layık oyuncuya getirdi. Ve yaxarı bir nəfər dedi ki, zaminlərin kralı bilmədim indi. Zaminlərin kralı mən demək möhtəşəm oyuncudur. Möhtəşəm oyuncu. Dirxlarız, futbolunuz gözəl Muxtar Aydın oğlu. Bravo, bravo Muxtar. Möhtəşəm, möhtəşəm. Sözü bir yerə gürür qulamışlar Muxtara. Təbrik edir bir daha. Düzdür, finalı travmaya görə bıraxmalı oldu. Amma həqiqətən də əvəz olunmaz bir oyuncudur. Rəhimov Vüqar Əlibəlioğlu. Təbriklər, bir daha təbriklər. Əyağı qaçandı, nə varsın yoxsa? Təbriklər Vüqar, uğurların bol olsun. Və gürültülü alqışlar, nə olur Vüqar? Mühmür, boşaqdır. Sizin götürün qabaqlar. O iki dənə saxı baxırdakıları, iki dənə axırdakıları. İki dənə. O bir simir, o bir simir, mən axırda bilir. Və əlbəttə ki, komandanın çempionluqda böyük uğuru olan insandır bu. Mütləq şəkildə adı çəkilməlidir turnirin ən yaxşı antrenörü. Murad Ağralıyın abla. Qoyasın, qoyasın, alqışlar. Təbrik edirəm, təbrik edirəm. Komandan çempion oldu, uğurların bol olsun. İnşallah çempionluğun davamı gəlsin. Və sonunda, o iki nəfərdən verək sözlərlə, iki nəfərdən. Və sonunda əlbəttə ki, yekunda bu insanın ismi çəkilməlidir. Çünki bu komandanın rəhbəri həm də kapitanıdır. Və komandanın çempion olmağında böyük əməyi var. Bu insan, Əsəd Əlini, Neymar Ağalı, Gürəl Qadışda, Pəbriklər. Təbrik edirəm. Uğurların bol olsun. Şahin, medalı oynasın və mahnını hazırla. Ha, qoyur, onu götürəcəklər. Sən mahnını hazırla. Ha? O, həmiş orada durur, tabii. Mahnını hazırla. Ha, mahnını qoş. Bəli, nəhayət ki, vur. Bəli, çoxdan da gözlüqbanlı və bundan həyat getdi, gəldi, çatdı. Qoş. Və bu an gəldi, çatdı. Bugünləri finalda Əmircan komandası Hilə Efqan çətin bir mübarizədə olsa da, amma yenə də çempionluğu əldə etdi. Və əlbəttə ki, mən